İnsan inana da bilər, inanmaya da bilər. Çünki azad. Hər şey üçün insan özü cavabdehdir. Etiqadına görə də, etiqadsızlıq göstərdiyinə görə də, sevgisi üçün də, ağlı üçün də, hər şey üçün insan özü cavabdehdir. İnsan nədir? Həqiqət. Budur insan. Bu, mən, sən, o, onlar, qoca. Yox, bu demək deyil. Bu, mən, sən, o, onlar, qoca, Napoleon, Məhəmməd. Bunlar hamısı birlikdə insan. Görün, nə qədər böyük sənətkarlar gəlib keçib Azərbaycan səhnəsindən, ekranından. Amma deyə bilərəm ki, onların heç biri haqqında Səməndər qədər söhbət olmur. Səməndər qədər istedadlı və potensial imkanı olan ikinci bir aktör yox idi. Sən öz dəsti xətti olan bir sənətkardır. İndi haqq dünyasında sənin yerin elə bir yerdədir ki, onun adına cənnət deyirlər. Səməndər belə bir külçə idi. Bir qızıl külçəsi olur, qızıl külçəsi ki, o hamarlanmayıb. Amma teatrda hər bir rejissor o külçəyə toxunduqca, elə bir ki, o hamarlanırdı o külçə. Qızıl külçəsi bir az da parıldayırdı. Kinoda o külçəyə bir va toxunanda bir az da kinoda parıldayırdı. Radioda, bulaq verilişində. Səməndər 20-ci əsrin barmaqla sayılacaq aktyorlarından idi ki, 3 Azərbaycan Milli Aktyor Məktəbinin, Romantik Aktyor Məktəbinin, Realist Aktyor Məktəbinin və Lirik Psixoloji Təmayüllü Aktyor Məktəbinin bütün estetik tələblərini çox asanlıqla, peşəkarlıqla və yüksək istedadla səhnədə canlandıra bilirdi. Səməndər 41 yaşında sənətin zirvəsində idi. O zirvəni fəth eləmişdi. Xoşun gəlir? Yox, mən bunlardan da yaxşı çəkənəm. Çək gədir. Əgər xoşuma gəlsə, bunların yerinə sən çəkən asarıq. Razılaşdıq. Şəkillər. Hələ bir baxım. Oo, nə gözəl şəkillər çəkmisən. Sözümüz sözdür. Al, bu da sənin zəhmətinin haqqın.
Bu minvalla Səməndər anasına oğul qazancı gətirməyə başladı. Uşaq kağızın üstündə qələmlə yazır. Kiçik açarla böyük qapıları da açmaq olar. Hardayam? Hara gəlib düşmüşəm? Allahım əlimdən tutub gətirdi məni bura. O vaxtı teatrın üstünə sənədləri biraz iyul ayında götürürdülər. O atıstatı çatmadı, girə bilmədi və gəldi, dram dərnəyinin rəhbəri oldu. Mən də onunla tanış oldum və elə bil ki, ona qədər məndə bu sənətə müəyyən həvəs vardı, amma belə ki, gedim, bəlkə oldu, bəlkə alınmadı. Amma Səməndərlə tanışdıqdan, yaxın tanışdıqdan sonra elə bil ki, bu mənim közərən məhəbbətimi, sənətə qarşı közərən məhəbbətimi o elə bil ki, alovlandırdı. Bu minvalla məni instituta hazırladı, mənim repertuarımı. Hamı o vaxtı belə patetik şeirlər hazırlayırdı, amma o mənə dedi ki, Müşfiqi hazırla. Mən elə ondan sonra Müşfiqi çox sevdim. Və Müşfiqin şeiri ilə də instituta qəbul oldum. Tale sənət yollarında onun üçün həyatın sirli bir qapısını açdı. Sir pərdəsinin o üzündəki işıq gözlərini qamaşdırdı. Ürəyi elə şiddətlə döyünürdü ki, sanki yerindən çıxacaqdı. Səhnə işıqları. Bu həyatın cazibəsi onun kiçik köksünü qabardır. Ona nurlu bir sabah vəd edirdi. Deməli, bu əlçinə fasadlığına qalmalıdır. Başqalarının da başına bu cür burdan işlər gətirməlidir. Bu sənin vəcdə deyil, hə? Səni yandırmır, istəyirsən mən səni yaxamadan çəkib. Hələ o ilk alqışlar. Sən demə, əsl sənət bu alqışlarla ucalırmış. O gün içindəki Səməndəri kəşf etdi. Mətbuat, media hər zaman atama qarşı çox diqqətlidir. Xalq da, yəni, baxmayaraq ki, artıq 33 ildir ki, dünyasını dəyişib, yaddan çıxartmır, onu sevir. Doğrudan da bu çox böyük bir qürurdur. Babamı həbs eləyiblər, o zamanlar axı bu tacirləri alverçi adı ilə həbs eləyirdilər. Atam cəmsi bir neçə ay işləyib. O da niyə işləyib? Çünki gəlib burada filologiya fakültəsinə daxil olub, incəsənətə çatdırmayıb sənətlərini verməyə. Sonra elə olub 2-3 semestr oxuyub, görüb ki, bunluq deyil. Yəni, bu ədəbiyyatı sevir, amma ədəbiyyatçı kimi yox, aktor kimi sevir. Universitetdən çıxıb, gedib, qayıdıb təzən Axsuya. Orada bir neçə ay sadəcə olaraq işləyib. Afişalar yapışdırılmış divarlara. O da ona görə ki, artıq atası həbsdə idi. Onda anasına kömək eləməyə ehtiyacı var idi. Adətən, sir 40-cı otaqda açılır. 40-cı aşırım yolun sonudur. Bəs 40-cı otaqdan sonra sirr açılanda nə baş verir? Bəzən tale insanı 41-də əbədiyə, həllidiciyə, yəni sona vardırır. Necə ki, Səməndər Rzayev həyatının 41-ci baharında əbədiyyata qovuşdu.
bildiyimə görə, oxuduğuma görə, eşitdiyimə görə 40 rəqəmi müfik bir rəqəmdir. Nə bilim deyirlər, 7, 40. O 40 rəqəm dində də, fəlsəfədə də, hər yerdə deyirlər. O 40 ildə gördüyü işləri 80 ildə yəqin ki, çox adam görə bilməyib. 40-ı açdı, keçdi, 40-ı çıxdı, 40-ı tamam oldu və biz Səməndəri canlı görmədik. Amma mənim üçün Səməndər elə yaşayır. İslam dini də, elm də 40 rəqəmində bir hikmət olduğuna işarət edir. Ölən insanın 40-ı, doğulan körpənin 40-ı, nağıllarda 40 gün 40 gecə toy eləyərdilər, 40 gün yol gedib mətləbə yetərdilər və s. və ilaxır. Dünyaya gələnin, xoşbəxt həyat quranın 40-ı olanın da bu hikmətə ehtiramla yanaşması umulur. Səməndər Rzayevin taleyi 40-la sınağa çəkildi sanki. Allah ona qeyr-adi istedad, işıqlı sima, ecazkar səs verdi. Ancaq uzun ömür vermədi. Bütün bunlarsız özü də yaşamaq istəməzdi bəlkə də. Mənimki qalsın sonraya, Bakı. Vaxt gələr, mən qayıtaram. Vaxt gələr, biz qayıtarıq. Bax, məşər o zamandır. Səməndər Rzayevin kiçikliyindən, böyüklüyündən asılı olmayaraq ekran və səhnə obrazlarının hamısı əsl sənət nümunələridir, istedadın və peşəkarlığın bariz ifadəsini özündə təcəssüm etdirir. Səməndər son dərəcə çılğın daxili ehtirasa malik idi və bu daxili ehtirası, bu çılğınlığı, bu coşqunluğu ağılla, idrakla səhnədə və ya ekranda istiqamətləndirə bilirdi. Səməndər Rzayev pauza ilə oynamağı bacaran çox qüdrətli aktyorlarımızdan biri idi. Yadınıza salaq babamın babasının babası filmini. Çox gərgin vəziyyətdir, həkim atdan yıxılıb biabçı vəziyyətdədir, oğlunun nişanlısını qaçırdıblar və s. Səməndər bir söz demədən, sifət ifadələri ilə, hərəkətlə və nəhayətdə rəqslə obrazın keçirdiyi bütün psixoloji sarsıntıları, gərginlikləri emosional çılğınlıqla verə bilər. Zayıf. Babamın babası filmində inanın o səhnəni işləyəndə onu çəkənlər, onun operatoru, rejissoru hələlik sağdır, onlar deyərlər. O elə mizan elə göstərilməmişdi ora qədər qalmağa. Səməndər ki, başlayır oynamağa, diqqət yetirin. O əlini belə aça bilər, Səməndər yavaş-yavaş yumruğunu bükür. Nətər oynamaqla nə boyda bu monoloq söylədi, dəli olmaq dərəcəsinə gəlirdi və hirsinə yavaş-yavaş qalxdı. O, oradan uçdu getdi.
Məşhur pedaqoq, rejissor, aktyor Mehdi Məmmədov qeydlərində yazır. Səməndər Rzayev obrazlarla sanki dil tapa bilir. Peşəkar teatr xadimi olmağıma baxmayaraq, bəzən onun potensial gücünə, qabiliyyətinə qiftə edirək. Səməndər sənətin hansı sahəsini seçərdirsə, o sahədə parlayacaqdı. Səməndər gözəl ədəbiyyatçı ola bilərdi. Səməndər rəssam ola bilərdi, mən görmüşəm onun rəsmlərini. İstedadlı adamın hər cəhəti maraqlıdır, cəlb edicidir və bu, gələcək nəsillərə, gələcək insanlara bir örnəkdir ki, bu, yəni daha doğrusu bir arzudur ki, yəni ətrafınızda olan sənət adamlarına diqqətli olun. Dəli Yığıncağı tamaşası təkcə sənət hadisəsi deyil, cəmiyyətə göndərilmiş ifşa edici mesajdır. Xudaya, an verirəm səni məzlumi Kərbəlaya. Sən bu biçare sonanın qüvvəyi əqliyyəsinə bir kəramət qismət elə. Ta qolu, qıçı və üzü açıq, naməhrəmlər nəzərində gəzmək məsiyyətindən xilas olsun. Və biz günahkar bəndələrin bir hədd günahlarına səbəb olmasın. Allahümmə, bəlli və sahibiyə zaman, sələvatullahu əleyhələv ənnav, cəmi ül-məminin vəl-müminat, cibə şariqül ərz və məqaribə ha. Qoy zühur etsin, qoymasın dünya dərhəm bərhəm ola. Zühur et ey sahibə zaman və hidayət elə sirat-i müstəqimə günahkar bəndələrimi. Ey sahibə əsr və əz-zəman, zühur et. Mənəm sənin naibin, Fazil Məhəmməd, İbn-i Yəqub, Günyam, Güleyni. Səməndərin bir neçə obrazı var ki, mənfi tipli, mənfi səciyyəlidir. Məsələn, Cəlil Məhəmməd Quluzadənin Dəli Yığıncağında Fazil Küleyni. Ancaq Səməndər bu obrazı o qədər reallıqla, o qədər peşəkarlıqla və o qədər istedad cizgiləri ilə ifadə edirdi ki, bizim o obraza məhəbbətimiz artırdı. Onun xarakterinə yox, onun həyat tərzinə yox, onun ifadə vasitələrinə, yəni Səməndərin ustalığına, peşəkarlığına biz böyük ehtiramla yanaşırdı. Səməndər o nadir sənətkarlardan idi ki, nə vaxt səhnəyə çıxırdısa, mütləq tamaşaçıları heyrətləndirirdi. İncəsənətin də vacib bir şərti də budur ki, əgər o sənət nümunədəsi, rəsm əsəri, musiqi əsəri, teatr tamaşası, aktyor ifası tamaşaçını heyrətləndirmirsə, o sənət nümunəsi deyil. Radio ömür boyu onun qulaq yoldaşı olmuşdu. Ondan çox şey öyrənmişdi. Ən başlıcası isə böyük sevginin dəyərini onunla anlamış. Vətənin qarlı dağları, sıx ormanları, zümrüd gözlü suları, bulaqları gözünün önündən o sehirli səs dalğası ilə ötüb keçmişdi. İnsanlarla, həyatın acısını, şirinini dadanlarla gendən-genə radio ilə tanış olmuşdu. Onda hələ bilmirdi ki, bir gün özü bu radiodan, bulaq verilişindən milyonları salamlayacaq. Bulaq dədə onun uğrunun zirvəsi oldu. Böyük sənətə gedən yolu bu qapıdan başladı. Bulaq kimi qaynayan ağayana səsi, gah gizli pıçıltı ilə, gah da hayqırtı ilə, güclü emosiyalarla səhnəni, ekranı bəziyən ecazkar səsi vardı Səməndər Rzayevin. Bu ilahi səs uzun illər radionun bulaq verilişindən eşidildi. Dədəm Qorqudun sözünü söylədi.
nərəsi dünya efirinə yayılacaq, bu xalqın əzəmətini, qədimliyini bayatılara çevirib, aşıq havalarına süzdürərdi. Xalq yaradıcılığı. Bulaq. Adı ucalarımız, axşamınız xeyir. Güvənclərimiz, ulularımız. Xoş gördük sizləri. Bizim görkəmli sənətkarımız Məlikə xanım Sadıqova ilə birlikdə Səməndər o bulaq verilişini insanlara elə çatdırırdılar ki, elə bil ki, şəlalədən süzülmüş su kimi, şəlalə kimi insanların qəlbinə yatırdı. Bizim ədəbiyyatımızı, bizim folklorumuzu, bizim, mən deyərdim, bilmədiyimiz, tamaşaçıların bilmədiyi, məsələn, amma bunların dilindən o tamaşaçılara təqdim olunan o sözlər, o ifadələr, o, mən deyərdim, o çarallar, o səslər indiyə kimi tamaşaçıların qulağındadır. Səməndər Rzayevin yaradıcılıq yolunda teatr, kino, televiziya, radio bir müstəvidə birləşir. Onun qəhrəmanları heç kəsə bənzəmirdi. Çünki o, bütün gücünü məhz qəhrəmanlarının fərdi keyfiyyətlərini açmağa, onu tipikləşdirməyə yönəldirdi. Və Bulaq Baba onun əbədi bir obrazını el qəhrəmanına çevrilmişdi. Bahar fəsli, yaz ayları gələndə, süsənli sümbüllü, lalalı dağlar, yoxsulu ərbabı, şahı, gədanı tutmaz bir-birindən aralı dağlar. Bir ay yarım növbahardan keçəndə car olur köksündən sellərin dağlar. Çalxanır dəryalar, çığrışır qazlar, zəmzəm zümzüməli göllərin dağlar. Xəstə üçün təpəsində qar olur, hər cür çiçək açır, lalazar olur. Çeşməsindən abi həyat car olur, dağıdır möhnəti məlalı dağlar. Yadımıza onun Bulaq radio verilişindəki Bulaq dədə danışıq tərzini yada salır. Bu danışıq tərzində həm qədimlik var, həm müasirlik var, həm dalğavari ziqzaq var, həm dalğavari yüksəliş var, həm ziqzaqlı ritm var, həm də qəribə bir daxilən, həmişə gözlənilən musiqi ritmi var ki, Səməndər bu musiqi ritmini, bu obrazlılığı səsinin ahəngində, ritmində çox asanlıqla tapa bilirdi. Səməndər Rzayevin Evləri Köndələn Yar televiziya tamaşasında Şakir Şəkəroviç obrazı rüşvətxorluğun, yaltaqlığın, vəzifəpərəsliyin son aqibətinin panoramını yaratmışdı. Dünyanın işinə bax, gör məni nə ilə təhlük edirlər. Düdülü ilə. Vaxt vardı məni, böyük-böyük vəzifələr, alovlu çıxışlar, fundamental tələbələrlə təbrik edirlər. İndi düdülü. Surxayzadə. Bəli. O telefonu görürsən. Görürsən onu elcə bir yanda dayanıb kirimişcə. Yetim uşaq kimi küçük boynu dayanıb. Ancaq vaxt vardı ki, yangın söndürən maşın kimi səsi götürmüşdü aləmi başına. Axşamınız xeyr, Şakir Şəkərmiş.
Gecəniz xeyrə qalsın, Şakir müəllim. Sabahınız xeyr, yoldaş Şirinov. Yoldaş Şirinov. Şükür ki, yəni kino lentlərində, video lentlərdə Səməndər durur, qalır. Mənim taleyimə düşən Səməndərlə görüşlərdən, yəni təmaslardan bir neçə tamaşadır ki, onlardan birincisi yollar görüşəndəydi Rühəngiz xanımın, yəni fondda qalan. Ardınca deməli Edəli Köndələn yardı və təəssüf ki, ondan sonra bizim təmaslarımız olmadı. Amma mən çox istəyirdim olsun. Mənim teatrşünas təsəvvürümdə Litavr Səməndər Rzayev adlı bir aktyorun simvoludur. Abstrakt bildiricisidir. Onun sürrealist şəklidir. Sənətçi Cöfərinin və Hüsnünün konkret vizual formasıdır. Litavr Səməndərin sədr təbiətinin ifadəçisidir. Rəmzi, işarəsidir. Həqiqətən də Səməndər Rzayev Azərbaycan milli düşüncəmizin qavrayışında özünə yer etmiş İdeal sədr obrazının səhnə gerçəkliyi kino variantı idi. Teatrşünas Aydın Talıbzadə. Ceyhun Mirzəyevin filmi var, Bəyin Oğurlanması. Elə belə baxanda ki, o filmdə o qədər də bunun rolu böyük deyil. Amma o bir kəlmə söz, onun məsələn ürəklə o kolxoz sədrində elə gözəl sözü var, deyir ki... Ay cəma, bu kino ki var, bu çox qəliz məsələdir. Həm qəlizdir, həm də ki vacib. Bax, bu kino zəhmətkeşləri durub oradan gəliblər bura bizim yanımıza. Ay, gəliblər bizi çəksinlər kinoya. Bizim də borcumuz əlimizdən gələn hər bir köməyi onlardan əsirgəməməkdir. Ay, bu toydur, burada neynəmək lazımdır? Oynamaq! Oynamaq lazımdır! Ay, nətər oynayaq? Səs oyanla gəlir, çalgıçılar da burada oturur. Ay, nə təfot var ha bunun? Buradan eşit, buradan da oyna da! Bir çox filmlərdə məşhur kino aktyorların yaratdıqları obrazlar ekranda onun səsi ilə danışırdı. Koznitsevin Kral Lir filmində Lirin rolunu Yuri Yarvet oynayıb. Azərbaycan dilində Səməndər Rzayev səsləndirib. 70-ci illərdə Obaqki Leningradda keçirilən Dublyaj Filmləri Festivalında Səməndərin səsi müsiflər heyəti üzvlərini elə seyirləyir ki, onlar Səməndərin ustalığına heyran qalıb, onu kral aktyor adlandırırlar. Gözləriniz, diliniz məndə olsaydı, dünya dağılardı. O devirdə Azərbaycan filmdə kino dublyaj redaksiyası var idi və o müqtədir aktyorlar orada iştirak edirdilər və Səməndərin ora gəlişi ilə bu canlanma əmələ gəldi və yeni bir səs əmələ gətirdi. Düzdür, o vaxtları gözəl səslər var idi. Məsələn, Şahmar Ələkbərovun səsi, Həsən Əbülüçün səsi, Turabovun, Həsən Ağa Turabovun səsi, Həsən Ağa Salayevin səsi, Əli Zeynalovun səsi, bunlarla bərabər olaraq Səməndər Rzayevin səsi ortaya gəldi və öz qiymətini aldı. Və bir misal çəkim, Səməndər çox gənc yaşlarında Kozinçevin çəkdiyi Kral Lir filmini biz, deməli, dublyaj edirdik. Çox axtardılar ki, bu Kral Liri kim səsləndirə bilər? Gəlib Səməndərin üzərində dayandılar. Yadımda da onun bir Kral Lir filmi yazmışdı. Onu Moskvada xeyli tərifləmişlər ki, bu kimdirsə,
həmin onu oynayan aktyordan, Yarvetdən, mən deyərdim ki, daha üstün onu yazmışdı və onu Moskvada xüsusi qeyd eləmişdilər. İstintak filmində baş qəhrəman Seyfinin obrazını Kalyagin ifa edib. Səməndər Rzayevin ifasında dublaj olunan məşhur monoloq müraciəti odur, tamaşaçıları da sanki bu hayqırtıya çağırır. Deməli, bu əlçinə fasadlıqda qalmalıdır, başqalarının da başına bu cür murdar işlər gətirməlidir. Bu sənin vəcilə deyil, hə? Səni yandırmır, istəyirsən mən səni yaxandan əl çəkim, onu görməyəcəksən. Cavab ver, o axşam mehmanxanada səndən kim olub? Bu, səndən soruşuram, bu! O ruta kimi qızları çox ləkəliyib, başa düşürsən? Odur, səndən soruşuram, odur! Mənə sənin ancaq təsdiqin lazımdır, odur! Sənin təsdiqindən sonra mənim öz bildiklərim yüridik fakt olacaq. Odur! Cavab ver, odur! Odur. İstintak filmində Kalyagini yazanda dahi aktyor Kalyagini dəvət ediblər, yazıb onun səsini. Kalyagin də həmin sözü bir-birindən xəbərsiz təkrar edib. Deyib, Rasim, mən necə olub ki, Azərbaycanca danışmışam? Fitri istedada malik aktyorun yaradıcılıq potensialı kino rejissorların da diqqətini cəlb edir. Ad günü, alma almaya bənzər, arxadan vurulan zərbə, babamın babasının babası, Babək, Nəsimi, bəyin oğurlanması, bağ mövsümü, şəhərin yay günləri və başqa filmlərdə aktyor oyununun simfoniyasını yaradıb. Nədən başladı bizim tanışlığımız Səməndərlə? Mən ədəbi dram redaksiyasında rejissor assistenti idim və ədəbiyyat redaksiyası ilə tez-tez Hər Çınardan Bir Yarpaq verilişinin hazırlamağında iştirak edirdim. Bəzən rejissor kimi, bəzən assistent kimi. Bugün söhbət Səməndər Rzayevdən gedir və mən bugün 33 il sonra Səməndər haqqında danışıram. Səməndər həyatdan gedəndən sonra və mənim yadıma Səməndərin ilk gənci illəri, hələ teatr institutunda oxuduğu illər televiziyaya gəlib gedirdi, kiçik və böyük verilişlərdə iştirak edirdi artıq. Mən də gücüm çatan qədər o verilişlərin hazırlanmasında var idim. Mənim yadımdadır ki, Səməndər yataqxanada qalırdı onda, Yasamalda. Bizim də evimiz Yasamaldaydı. Axşamlar yataqxananın yanında bir bağ var idi. Biz orada gəzişərdik və gələcəyə belə biraz elə bir körpə atmaq istəyirdi, nərdivan atmaq istəyirdi ki, nə olacaq, nə olmayacaq. Və mən orada elə belə özümdən belə yekə-yekə danışırdım. Səməndər, sən çox böyük aktor olacaqsın. O da mənə belə qayıdırdı ki, cavabındır, sən də bir böyük rejissor olacaqsın. Bilmirəm, Səməndərin dedikləri nə dərəcədə tutaq ki, həyata keçib, amma mən elə bir ki, doğrudan da suya baxmışdım. Səməndər nə böyük aktor oldu. Nəsimi filmi tarixi şəxsiyyət Şirvanşah İbrahimin ekran obrazı. Onun İbrahimi, xarakteri sədaqətlə xəyanətin, səmmiyyətlə riyakarlığın vəhdətindən yoğrulmuşdu sanki. Teymur sakitləşdi, çıxıb gedir. Qocalıb Teymur, sinirləri xəstədir. Varislərinin arasında birlik yoxdur. Azərbaycanın xilasına çox qalmayıb şair. Başsız bədəni xilas eləyəcəksən? Mən fəzildən keçdim. Səni saxladım. Sən əvəz elərsən onu. Gedirəm. Vətəndə mənim muradım asil olmadı. Dayan! Nizamidən sonra bizim ikinci belə şairimiz olmayıb. Sənin divanın bir orduya bərabərdir. Qal, kömək elə! Ala bilmərəm şah. Ne üçün axı? Çünki divanın bir orduya bərabərdir. Sənsə ikinci ordu istəmirsən. Fəzli öz taxtına qurban verdi. Mürüdlərin qanını su yerinə axıtdın. Qulluq eləyə bilmərəm mən sənə, şah. Mənə yox, sən Azərbaycana gərəksən. Bəşəriyyətə gərəyəm mən. Talib belə gətirdi ki, onun da, mənim də ilk filmimiz Nəsimi oldu və biz tərəf müqabil olduq. Və mənə belə gəlir ki, onun ən çox
uğurlu rollarından biri İbrahim Şahdır. Səməndər çox istedadlı adam idi. Mən bunu dəfələrlə demişəm, indi də təkrar edirəm. Səməndərin o qədər potensial imkanı vardı ki, çox təəssüf ki, o onun 20-30%-ını göstərə bildi. 70%-ını özü ilə apardı. Mən teatra gələndə o vaxtı yadıma gəlir. Elə birinci əsərdə rol alanda Şekspirin Fırtına əsərində Tofiq müəllimin, bizim böyük Nabat rejissoru Tofiq Kazımovun quruluşunda mən onda birinci dəfə səhnədə Səməndər Rzayevlə birlikdə bir səhnəni bölüşdük. O gözəl bir Kaliban obrazı oynayırdı və o Kaliban obrazında deyirdim ki, elə bir il keçməmiş həmin tamaşa Moskva şəhərində Azərbaycan teatrının 100 illiyində bir dekada tamaşalarının arasında, sırasında və o nümayiş olundu Moskva şəhərində. Elə illər oldu ki, elə o vaxt elə Tofiq müəllim baş rejissordu. Bir çox əsərlərdə Səməndər Rzayevlə biz tərəf müqabil olduq, bir tamaşada oynadıq. Ordubadının Qılınc Qələm, Anarın Şəhərin Yay Günləri, Cəlil Məmməqlizadənin Dəli Yığıncağı, Közərən Ocaqlar, yəni onlarla tamaşalarda elə oldu ki, Milli Dram Teatrında biz bir tamaşada rol ifa edirdik və mən hər dəfə Səməndər Rzayevin o çılğınlığını, onun əsl mənada yüksək səviyyəli, bilici Allah Taala ona gözəl görkəm də vermişdi, səs də, səs elə bil ki, mis səsi gəlirdi ondan. Aktyor sənətində elə bir şey var ki, onun gərək o daxili, daxilində olan o hisslər, o dərin qatlar, bir neçə qatlar gözdə ifadə olunsun. Səməndərin gözündə o ifadə olunurdu. Mən bir rejissor kimi artıq yaşa dolmuş sənətçi kimi deyə bilərəm ki, iki aktyor mənim nəzərimdə Azərbaycan teatrında öz talantı ilə, öz güclü potensialı ilə seçilirdi. İkisi də atlet bədənləri yox idi. Yəni, kulturist deyirik, enli kürək, yaxşı yerişlər ilə seçim. Biri rəhmətli Həsən Ağa Turabov, bir də Səməndər Rzayev. Atmaqdansa cibinizə atın. Çünki sizin kişiliyiniz də oradadır, namusunuz da. Bora! Səməndər Rzayev millətini, xalqını sevən aktyor idi. Oynadığı rollarda milli cizgiləri qabartmağı xoşluyurdu. Uşaqkən eşitdiyi o hikmətli söz ömrü boyu onun yoluna çıraq oldu. Kiçik açarla da böyük qapılar açmaq olur. Bir həftədən sonra toydu. Onlar bir ildir ki nişanlıdırlar. Dəvət namələrə can yazdırmışıq, restorana can danışmışıq. Sizin oğlunuz elə bu zaman özünü yuyulmamış çömçə kimi atıb ortalığa ki, nə var, nə var, bəs mən də varam. Hələ onu demirəm ki, təftəzə televizoru o günə qoyub. Ot kökis də bitər. Həmişə təəssüf hissi keçirirəm ki, bizim bu cür, mən deyərdim, orta yaşlı, yox, cavan yaşlı bir sənətkarımız, yüksək bir, mən deyərdim, zirvəyə qalxmış sənətkarlarımız özlərini qoruya bilmədilər.
Bu mənim ürəyimdən, bu mənim hafizəmdən gələn sözdür. Bunu məndən inciməsinlər. Mən burada Şahmarı da deyə bilərəm. Qorumadı özünü. Səməndər də qorumadı özünü. Hamlet Xanzadə də qorumadı özünü. Həsən Əblüş də qorumadı özünü. Doğrudur, bunların müxtəlif məsələlər var idi, müxtəlif vəziyyətlər var idi, amma çox heyif, çox heyif. Əgər sən doğrudan da və səni doğrudan da tamaşaçılar sevib qəbul edirlərsə, sən sənətin xatirinə, öz sənətinin xatirinə özünü qorumalıydın. Biz Yaşarla getdik ona baş çəkməyə, Nuri ilə. Gözünə çox belə sağlam göründü Səməndər. İdman formasındaydı, arıqlamışdı. Və çox qəribədir, deməli, təmasda olduq, oturduq, palatada söhbət elədik. Dedi ki, mən indiyəcən oynadıqlarımı təzədən oynaya bilsəydim, bilirsən nələr eləyərdim. Və mənim yanımdadır ki, o yola saldı bizi Yaşarla, çox isti xudafisləşdik. Üç gündən sonra Səməndər artıq yox idi. Səməndər əsl mənada qızıl külçəsi idi. O külçə düzdür, bizim aramızdan çox tez getdi. Amma o külçənin parıltısı heç vaxt Azərbaycan tamaşaçısının yaddaşından, hafizəsindən silinməyəcək. Səməndərdə milli xalqımıza mənsub incə, zərif yumor var idi və buna görə də teatrda fasilə vaxtı, ya məşqlərin fasiləsində, ya adi bir iş günlərində bütün cavanlar Səməndərin başına yığılardı, onun dadlı, duzlu, şirin söhbətlərindən, yumorlu ifadə vasitələrindən ləzzət ala-ala onu dinləyirdilər. Məhz bugün də Səməndər bizim yaddaşımızda xoş sima, qüdrətli sənətkar və səmimi teatr xadimi kimi yaşayır. Səməndəri tsunami ilə müqayisə edir. Gəldi, getdi. Aldı avuşuna Azərbaycan teatrını, laxlatdı, oynatdı, yadda qaldı, getdi. Getdi ki, mənim bəsimdir. Siz hava istəyirsiniz, açın kinoları, düyməni basın, teatr səhnələri çəkilibsə, televiziya tamaşa, baxın mənə, mən sizinlə varam. Bəli, Səməndər, sən bizlə varsan. Sənət ehramına gedən möhtəşəm yaradıcılıq yolunun dolaylarında Səməndər Rzayev izi. Müqəddəsliyin, bənzərsizliyin və heyrətin əzabları içərisində doğulan sənətkarın qisməti əbədiyyətdir. Xalq şairimiz Söhrab Tahir demişkən, əbədiyyət isə fədailərin yoludur, Səməndər Rzayevin yolu kimi. Axırıncı obrazı Satin idi həyatın dibində. Mən indiki kimi yadımdadır. Gecə gəldi tamaşadan, mən yatırdım, mən həmişə atam gələndə oyanırdım. Çünki atam nəsə ləzzətli dadlı bir yemək gətirirdi. Onu mən yiyib mütləq sonra yatırdım. Həmin gün elə bir şey olmadı, əli boş gəlmişdi. Çünki tamaşada halı pisləşmişdi. Ondan sonra Həsən Əbucalı rəhmət eləsin, evə bizə həkim gətirdi. Həkim onu müayinə elədi, bizə heç nə demədi, ona da heç nə demədi. Amma artıq yəni Həsən müəllimə deyib ki, xəstəxanalıqdır da, vəziyyəti yaxşı deyil. 40 yaşını deyirlər ki, qeyd eləmək düzgün deyildi adamın. Amma biz onun 40 yaşını çox böyük təmtəraqla qeyd elədik və 41 yaşını da hətta qeyd eləməyə çatdırdıq. Gəldilər yenə də həmişəki kimi dostlar, tanışlar, qohumlar. Çox gözəl bir ad günü oldu. Təhətdən artıq çox adam olurdu. Yanvarın ikisi qeyd elədik və bir neçə gün sonra elə xəstəxanaya yəni düşdü də 41-ci aşırımını demək olar ki, aşa bilmədi. Mənim üçün belə həm ağrılıdır, həm də çox əziz bir xatirə var ki, eksperimental xəstəxanaya düşəndən bir neçə gün sonra komaya düşdü. Orada bir ay komada qaldı. Sağ olsun həkimlər, doğrudan da çox böyük bir fədakarlıq idi və heç kəsin ağlına gəlməyən bir şeydi ki, onu komadan çıxara bildilər. Komadan çıxdı, bir müddət sonra onu keçirtdilər adi palataya və bizə icazə verdilər ki, gedək atamızı görək. Biz çox az bir müddət ondan orada olduq, cəmi 10 dəqiqə, 15 dəqiqə çox qoymadılar olmağa. Və o görüşün sevinci heç vaxt yadımdan çıxmaz. Yəni,
Əslində komadan ayılmaya da bilərdi də. Yəni komadan ayılmağı həyata bir daha qayıtmağı deməkdir. Özü də çox sevinirdi buna və biz də təbii ki sevinirdik. Kök belə cüssəli adamdan heç nə qalmamışdı. Arıq, şumal bir cavan bir adama çevrilmişdi və doğrudan da çox da yaraşırdı ona o cür olmaq. Düşünürdü ki, dostlar da gəlib gedirdilər. Yəni onlar da deyirlər ki, sən indi artıq istədiyin rolları oynaya biləcəksən. Çünki fakturan artıq buna imkan verəcək. Amma təəssüf ki, həyat imkan vermədi. Bir adam ola bilsin ki, başqası 70, 80, 90 il yaşaya bilərdi, amma o işləri görə bilməzdi. Amma o 41 il yaşın içərisində o başqa aktyorun 70-80 ilə qədər deyə bilmədiyi sözü deyə bildi. Ona görə də Allah ona rəhmət eləsin və nə qədər ki, onun o gözəl tamaşaları, filmləri var, Səməndər yaşayacaq. Xalqın arasında və həmişə seviləcək. Yatmış hamı, bir Allah oyaqdı, daha bir mən. Məndən aşağı, kimsə yox ondan da yuxarı. Qorxum budur, yar gəlməyə, birdən açla sübh. Bağrım yarıla, sübhüm açılma. Səni tarif. Dan ulduzu istər çıxa, göz yalvarı çıxma. O çıxmasa da ulduzumun yoxdur çıxarı. Gəlməz, tanıram bəxtimi indi ağarar süb. Qaş boylu ağardıqca daha başdan.